kimə müraciət eləyə də, kimə deyə dərdimizi ki, gəlin bizə əlac eləyə. Prezidentin fərmanı var ki, hər bir vətəndaş razı yola salınmalıdır. Razı yola salsınlar da bizi. Evləri sökülən Sovetski sakinləri artıq hara müraciət edək sualını ünvanlayacaqları bir yer var. Onların problemləri ilə köçürmə komissiyasının yanında fəaliyyətə başlayan pulsuz hüquqi yardım qrupu maraqlanacaq. Xəbərimiz yoxdur, 17 kvadrat yerimiz var. Gedim mən onunla alım ki. Yox, yəni deyilər ki, belə qrup var da, amma biz bilmirik. Biz indi eşitdik, qardaş, deyil, biz eşitdik ki, belə bir qrup var. Heç bir xəbərimiz yoxdur, xəbərimiz olsa biz də müraciət edirik. 500-dən alırsa, hüquqi yardımlar heç bizim xəbərimiz yoxdur, bizə onun başa salam da olmayıb. Yəni işdə sağ. Yox, biz axlana müraciət eləməmişik. Biz bir heç bir dəyişiklik yox. Yoxdur. Necə var elə elədik. Qrupun yaradılması barədə qərar köçürmə komissiyasının baş nazirin müavini Abid Şərifovla keçirdiyi müşavirədə qəbul olunub. Hüquqi yardım qrupuna sakinlərin münasibəti belə oldu. Sizlər bey hamısı maliyyə nazirinə, icra hakiminə, bölmə rəisinə tökülmüşdülər. Onlardan bir xeyir yoxdursa, başqasından kimdən bizə xeyir? Onlar hamısı əlbir insanlardır. Onlar bir planla işləyirlər. O plan da odur ki, bizim əhalimizi köçürsünlər Bakıdan tam uzaqlara. Hüquqi yardım qrupundan bildirdilər ki, işə yeni başladıqları üçün fəaliyyətləri barədə heç bir məlumat verə bilməyəcəklər.